22 yaşında Bəhram İlyasov, su qovşan döyüşlərində vətənə verdi can. İlyasov Bəhram kimi oğul itirdi. Başın sağ olsun, Azərbaycan. Qola qol, cana can, qana qan olsun. Axan o qanlar qurudulmayacaq. Bizim uğrumuzda canından keçən İgid Bəhram heç vaxt unudulmayacaq. Ya dünə, ya bugün, ya da ki sabah. Şəhidimiz hər zaman ürəklərdədir. Üzülmə, qurban olum, ayana. Oğlun ən böyük zirvələrdədir. Mənim nur üzlü gözəl şəhidim. Bizlərə qurban edib o şirin canı. Şəhid anasının fəryadına bir baxın. Varlının balası gəldi. Bəs mənim balam hanı? Azərbaycanın qürur duyulası oğlusan. Səninlə çox şirin olardı etdiyin söhbət. Səni unutmayacaq bu iki nəfər. Doğma qardaşların Kənanla Hümbət. Səni unutmarıq, unutdurmarıq. Fəxr edirik sənin adın, sanınla. Allah sənə qəni-qəni rəhmət eyləsin. Bu şeiri yazdım dostum Naibin adında. Hər şəhidin ardından bir türkü söyləyir.